Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, bugünləri Tovuz rayon baş polis idarəsində ölüm hadisəsi qeydə alınıb. Polislər yenə də Azərbaycan vətəndaşını Bayramov Yaşarı işgəncə verib öldürüblər. Axı, üzümü tuturam Daxili İşlər Naziri Vilayət Eyvazova. Nə vermişsiniz bu azərbaycanlılardan ala bilmirsiniz? Niyə görə bugünləri vətəndaşlar polis idarəsində polislərin təcavüzünə məruz qalırlar? Niyə görə onları işgəncə verib öldürürsünüz? Nədir sizin məqsədiniz? Niyə görə bu cür işgəncə faktları ilə insanlarımıza qənim kəsilirsiniz? Vilayət Eyvazov, sənin bacın Gülçiçəyin qoruna mıxlasın bütün azərbaycanlılar. Ay şərəfsiz oğlu şərəfsiz. Nə qədər bu uğraşdığı eləmək olar. Mingəçevirdə insanı ikinci mərtəbədən tulladınız çölə. Qazax rayonunun baş polis idarəsində adamı götürdünüz keçən il. Başının dərisinə kimi soydunuz. Bugünləri bu Bayramov məsələsi. Nə vermişsiniz Azərbaycan xalqına? Biz həmən videonu təqdim eləyə bilmirik, çünki YouTube krallarına ziddir həmən video. Ona görə də buyurub Facebook səhifələrində kanal turanda baxa bilərsiniz. Görün Azərbaycan vətəndaşına bu qan içənlər necə təcavüz ediblər. Çox xahiş edirəm ki, bu videonu bəyənin və paylaşın ki, ictimailəşsin və adiyyatı qurumlar səfəy açıqlamalarından əl çəksinlər. Daxili İşlər bugünləri deməli bəyanat yayıb ki, həmən vətəndaş polis idarəsində ayağı sürüşüb yıxılıb. Nəyə görə Vilayət Eyvazov, sənin polis əməkdaşların həmən bölmələrdə ayağı sürüşüb yıxılmır, onlara nəsə olmur? Nəyə görə ancaq Azərbaycan vətəndaşı yıxılmalıdır orada? Nəyə görə Azərbaycan vətəndaşına zor tədbiq eləməlisiniz? Məqsədiniz nədir? Çünki uğraşsınız. Çünki binamus, bir qeyrət var yoxsuz və öz arvadınızı başqa kişinin qucağına atanan uğraşlarsınız. Biz məcburuq belə danışmağa, çünki siz bizləri məcbur edirsiniz ki, sizə bax belənsində cavab verək. Vilayət Eyvazov, İlham Əliyev, Mehriban Əliyeva, üçünüz də fahişəsiniz, fahişədən də beşbətərsiniz. Bu, Azərbaycan xalqına zülmü durdurun. Durdurmasanız, peçinizə hər gün odun qoyulacaq.